Gence sakini 1. Qarabağ qazisi Nailə ana yeganə oğlu Reşa 2. Qarabağ şəhidi Lənkəran sakini Sevil ana 1. Qarabağ veteranı yeganə oğlu Zavr 2. Qarabağ şəhididir. Onlara yazdım bu hekayəni. İki ana haqqında bir hekayə yazıram. Nailə qazi Sevil ana veteran. Analar dünyaya övlad gətirdi, oğul deyil. Qızları da qəhrəman. Zaur aprel döyüşündə döyüşdü bir ər kimi. Düşmənə qan uddurmuşdu, qartal idi nər kimi. Düşmənə bəs eləyirdi zaurumun görkəmi. Qəhrəman ananın oğlu doğulmuşdu qəhrəman. 44 gündə tək bir anda zaur boşlayanmadı. Vətən, torpaq, anam deyib müharibəyə yollandı. Qız gəlinin şərəfini namusuyla qorudu. Sonda bayraq tək ucaldı. O zirvədə göründü. Rəşad da anasına sağ ol, gələcəm dedi. Düşmənin payını verib geri dönəcəm dedi. Son nəfəsinə qədər döyüşdü kişi kimi. Anam vətəni bilib yummuşdu gözlərini. Əziz qazim, veteran, sizə qurbandı canım. Yolunuzu davam etdi doğduğunuz oğullar. Oğullar şəhadətə qeyrətlə ucaldılar. Biz yaşayan ölüyük, onlar əbədi yaşar.